Asif topu itirir Asif. Viktor Ponce topu ele keçirir. Viktor Ponce ötürməkdir. Xəzər Ağalzadə zərb indir ancaq Emin Kürdov. Filipinio keçmədi. Ülvi Əliyev topu ele keçirir. Əks hücum şansı Neftçidə. Ancaq Ülvi də Filipinionu keçə bilmədi. Komanda yolaşıb Filipinio üçün top kazanır. Ponce! Hat-trick etməyə çox yaxın idi. Ötürmə. Geçmir. İlkin Haciyev. Qırmızı vərəqə göstərilir İlkin Haciyevə. Az öncə yanlışlıq etmişdim. Neçsi? Filipinio. Ötürmə. Poncenin zərbəsi və hesab 2-2 olur. Viktor Ponce Braziliyalı futbolçu hesabı bərabərləşdirir qüvvətli zərbə ilə. Topu Filipinio ötürmə yenidən top Ponce-dədir. İlkin Haciyev ötən mövsüm Neftçi İdman klubunun heyətində idi. Bu mövsüm isə əks düşərgə dədir. Qırmızı vərəqə göstərilib. Həsən Əli Cəfəri ikinci sarı vərəqə və ardınca qırmızı vərəqə ilə meydandan uzaqlaşdırıldı və Viktor Ponce ikinci qolunu vurur. Dubli edir qarşılaşmada Viktor Ponce rəqibin azlığından bu cür istifadə edir. Aras Naxçı. Zərbə indirir Viktor Ponce. Top yenə də qapıdan aralı keçir. Ramiz ötürmə Viktor Ponce-yə. Zərbə indirir Viktor Ponce-yə ancaq top qapıdan aralı keçir. Viktor Ponce. Viktor Ponce zərbə vurmaq üçün fürsət axtarır ancaq buna nail ola bilmir. Buna baxmayaraq top ondadır və hesab açılır Ramiz Sovdarov. Arzın hücumlar təşkil edən isə Araz Naxçıvandır. Viktor Ponce. Qarşında Seyid Rıza Hüseyni var idi. Geri götürməkdir. Ramiz Sovdarov. Kakatao. Viktor Ponce. Zərb. Hər üç qarşılaşmada, qrupda keçirdiyi hər üç qarşılaşmada məqlub oldu. Və həmin Araz Naxçıvanın hücumu... Ancaq Viktor Ponce-nin zərbəsi. Viktor. Qarşısında Mətin Qəhrəmani var. Onu keçməyə çalışır. Keçir. Qapıya zərbə vurmağa da imkan tapdı. Ancaq Mehdi Kərəmi. Zərbənin qarşısını kəsti. Rekord klub hücumdadır. Mehdi Kərəmi yerdə qalıb. Akatao'nun zərbəsi top qapının üzərindən keçir. Ramiz Sovdarov. Ponce. Oktar Üstəmli. Zərbə indirir və top qapıdan keçir. Akatao. İrəliyir sağ cinahla. Akatao zərbə tibbi yardım. Meydana daxil olmur. Hər şey qaydasındadır. Mübarizə davam edir. Filipinio ötürməkdir Viktor Ponce-yə. Viktor Ponce ötürməyə Ramiz Sovdarova ancaq. Metin Qəhrəmani sağ cinahla irəliyir ancaq Viktor Ponce. İrəli ötürmə. Viktor Ponce. Topu komandan oyuna daxil edir. Viktor Ponce. Xəzər Ağalzadə özünə getirir.
Neće opet doći pravih prilika, dolazi iz njihovih akcija ili jako malo pravih prilika je produkt ovog posjeda lopte. I ovo je dobar šut bio čovjeka koji sigurno bi možda trebao imati malo veko toliko u igri. Inače, šta kaže statistika nakon prvog poluvremena, ukupno 10 pokušaja igrača Loznice, 18 Araza, ukupno u okvir gola je to Araza, za razliku od onih utakmica sinoć, opet je, odnosno Loznice, ali ništa se tu nije promijenilo, Loznice i dalje ima ta dva gola prednosti. Da vidimo ovdje, vratio se na parket Viktor. Je krenuo odmah prema golu, otišao je malo u stranu. Kociću što je bilo dobro. Na polovini igre u prvom poluvremenu. Ovo je bila najbolja prilika i na jednoj i na drugoj strani koju smo vidjeli do sada. Ovo će mislim biti prekršaja ili ne. Rosić de Sousa. Zanimljivo je to bilo, ali precizna lopta Kostića za Rosića. Mamedov intervenisao. Sada na drugoj strani šutirali pored gola Demelo, Viktor Demelo. Ipak puno konkretni igrači Araza u ovom iz Loznice su postigli gol i na kraju se obranili i osvojili početna tri boda. Malo nešto u odnosu na jučerašnje izdanje ekipe Araza u ovoj rano. Čovdarov. Sada već na drugoj strani bježi svom čuvaru. Demelo, ali prejaka lopta za Vita. Pa drugi krug sezona 19-20, 18-19, 17-18. U ovoj sezoni 17-18 Araz je učestvovao na onom turniru u Rumuniji, na kojem je učestvovao i Mostar Stari Grad. Tako rade. Susret jako, jako zanimljiv. Loznica u prvom poluvremenu nekoliko velikih prilika, onda u nastavku Dominika.